Salam əziz izləyicilər. Dəmir yumruq Alfa A ailəsi yenə öz gəzintisinə və öz axtarışına gəlib. Və bu gün biz Şəki rayonunun özündə yerləşən bir ailəyik. Qızımız Şəkili qızıdır, ancaq şəhidimiz Ucar şəhididir. Allahın təlihi qisməti yazısı eləlib ki, Ucarla Şəkili balasın. Ancaq onu da sizə açıqlayım ki, Şəkili balamızın bir tərəfi də Qarabağlıdır. Qarabağ zonasından. Bunlar ailə qlub, bir sevgi ilə, gözəl bir sevgi həyatı olub onların. Demək olar ki, bir roman yazmaq olar. Mən onu dinlədikcən daha da dinləmək istədim. Çünki bu ailənin necə bir-birinə doğmalığı, sevgisi, məhəbbəti demək olar ki, yəqin ki, bir gözəl roman alınacaq bizim qələmimizlə, inşallah. Allah cəmi şəhidlərimizə rəhmət eləsin və 16 il Naxçıvanda xidmət edən Öz xidməti ilə seçilən, sevilən Mayor Bədəlov Sənanın evindeyiz. Biz cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirik. Allah Onların yeri onsuz da cənnətdir. Deyik. Cənnətlik zirvəsində olan oğulların ruhu qarşısında baş əyirik. Və bayram günü istədik ki, şəhid ailələrinizi ziyarət eləyək. Sevindirək. Və bu ailədən biri də məs Mayor Bədəlov Sənanın evi oldu. Sənanın ailəsi oldu. Mənim əziz xalqım, Bu gün bu evdə iki gül parçası kimi balalar böyüyür. Mən e, Saranın qızının dilindən bəyaharlarsa dinlədim onun çıxışlarını. Demək olar ki, bir sanki bir millət vəkili çıxış eləyir. Sanki bir şair, bir yazar. O qədər gözəl nitqi vardı ki, mən valeh edirəm. Sənə uğurlar diləyirəm, gözəl qızım. Vətənpərvər adam, atanın belə də bir qız olmalı idi. Və 2 ayda Gəranboyun Ballı Qaya deyilən ən salih hərbi hissəsində xidmət ediyən mayor orada da öz demək olar ki, hərbi xidmətini necə başa vurubsa, necə yaşayıbsa bunu onun yanında olan dostları deyir və oğlumuz şəhid olub. Bizim üçün hərbi xidmətdə dünyasını dəyişən hər bir oğul şəhiddir. Sənə səbir diləyirəm. Bu iki balanı sağlam ömürlə böyütməyini arzulayıram. Çünki sən bu iki uşaq üçün yaşamalısan və sənan da sənə göylərdən baxıb təxir eləməli ki, mənim belə bir həyat yoldaşım var. Nə yaxşı ki, deyirsən, sevmişəm. Onlar yaşayır. Onlar sizi izləyir. Mən şəhidlər haqqında danışanda sanki bizi bura gətirən onların ruhudur. Çünki bu necə deyim, oturduğun yerdə Bakıdan dur mən Şəkiyə gəlirəm. Şəkiyə hansısa bir qapını döyürsə, olan buğu biz bura gətiririk. Və Azərbaycan xalqı çox böyük bir xalqdır. Həm qəhrəman, həm də qalib. Çünki bunu biz 44 gün ərzində bütün dünyaya sübut etdik ki, bizim xalqımızın qəhrəman, igid, cəsir oğulları var. Və bu torpaqlar heç vaxt bir də basılmaz. Çünki bizim analarımız yenə bu torpağa igid oğullar bəxş eləyəcək və Azərbaycan Respublikasının ali başkomandanı cənab İlham Əliyevə öz təşəkkürümüzü bildiririk. Analarımız adından, bacılarımız adından. Çünki həqiqətən də bizim ali başkomandan bu xalqın atasıdır. Biz onunla qürur duyuruq. Qürur duyuruq ki, nə yaxşı ki bizim belə bir ali başkomandanımız var. Nə yaxşı ki xalqını sevən, dövlətinə, vətəninə sid qürəklə bağlı olan və dünya liderlərinin içində seçilən, sevilən liderimizdir. Allah onu qorusun. Bu bayram Amin. günü ki, şəhid anaları Amin. dua edir Amin. Ali Başkommandana. Biz də deyirik, Allah səni var eylesin Ali Başkommandan. Və biz bir təşəkkürnaməni də şəhidimizin ailəsinə bu Novruz bayramı ilə vətən qlaskarının ailəsinə. Əzizlərim, Mən cənnətlik qardaşlarımla siz doğmalarınızı Novruz bayramı münasibəti ilə təbrikə gəldik. Biz şəhidik. Vətən torpaqlarını mənfur düşmənin taptağından azad etdik. Siz doğmalarımız bizimlə qürur duyun. Biz şəhid olduq. Vətən sağ olsun. Şəhidləri olan vətən bölünməz. Bayramınız mübarək olsun, mənim əzizlərim. Bayramım. Bunu şəhidimizin dilindən bir məktubmu deyim, bir təbrik mesajımı deyim? Bu mənim könlümə gəldi. Mən də yazıb, şəhid ailələrimiz yarətə gəldim öz dostlarımla, bacılarımla. Bayramınız mübarək. Hər birimiz birlikdə sizinləyik. Allah Bizim üçün fərqi yoxdur. Ya Pervana xanım hansısa bir ictimai birliyin sədridir, ya Gülçə Raxanım həkimdir, ya Mətanət xanım müğənnidir, ya qızımız pianocudur, ya müəllimdir. Xanımız Biz bilir. hər birimiz Azərbaycan vətəndaşıyıq. Hər birimiz bu torpağın övladıyıq və biz Dəmir Yumruq ailəsiyik. Dəmir Yumruq xalqın birliyi deməkdir. Allah bu birliyimizi əlimizdən almasın. Amin. Daim Amin. belə inşallah. mehriban, sülsevər, üzü gülər olaq. Amin. Novruz bayramı Azərbaycanımıza əminamanlıq gətirsin. Yaşasın Amin Azərbaycan inşallah. Respublikası. Var olsun Ali Baş Komandan. Və edə. şəhid anaları, şəhid ataları, sizin hər birinizin qarşısında baş əyirik. Allah sizə səbir versin. Bayramınız mübarək. ANETV və ATA TV-yə də biz təşəkkürümüzü bildiririk ki, bu əziyyətimizi çəkdik. Bu həqiqətən də Rəsafil bəy, minnətdarıq sizə. Çox sağ olun. Canım gözüm. Siz sağ olun. Can. Allah sizə səbir versin. Hansı var sizlər öpün. Allah bu balaları xoşbəxt eləsin. Büyüsün, nə istəyirsiniz, yaxşı bir sevindirsinlər öz. Və Mərəkətlər mənim əzizlərim, ilə. biz bir şeyi də unutmayaq. Bu gün bizi bura bizim qazimiz Asif qardaş dəvət eləyib. Də Var olsun onun. Mənim əziz qazilərim, biz sizə borcluyuq. Siz bizim diri şəhidlərimizsiniz. Sağlamlığınızı məs bizim üçün vermisiniz. Var olun siz. Və mən bu gün Ata TV-nin rəhbərinə təşəkkür eləyirəm ki, nə vaxt çağırmışıqsa, hamıdan qabaq birinci gözləyib bizi. Və Sizə şəhidlərin ruhu duaçıdır. Çünki siz onların ailələrini gəzib işıqlandırırsınız. Var olun qardaş. Hər birinizə xoş gəlmisiz deyirəm. Bizim dərdimiz onsa illər də keçsə, bəlkə günlər də keçsə, yəni bizim dərdimiz ömür boyu sağalan bir dərd deyil. Yəni elə bir ailənin də həyat yoldaşıyam ki, o ömür boyu unudulmaz bir oğul olub. Həm ailəsi üçün, həm qohumları üçün, həm dostları üçün, valideyni üçün əlindən gələni canını qurban verən oğullardan biri olub. Mən deyərdim ki, sənə Allah sənə qəni-qəni rəhmət eləsin. Zətən elə sən cənnətdəsən. Elə elə. Amin. Sənin də cənnətdə bir olmağa Allah bizə nəsib eləsin inşallah. Amin. Sənin adını tutub gələn hər kəsə bu kasıb-kömamız hər birimizin açıqdır. Yox, bizim. Sənanın bacılarısınız. Mənim analarımsınız, bacılarımsınız. Hansı vaxt gəlsəsəz bu qapı hər birinizin üzünə açıqdır. Elə birin öz evinizdir. Bu uşaqları inanın mən Ülviyə xan deyəndə çiçəklə gələcəm. Mən elə bildim ki, dünyanı mənə bağışladılar. Can. Mən düz Ucarda, yəni Ucar şəhidlərinin çoxunu tanıyıram. Yoldaşım Ucarlı olduğuna görə o tərəf hər kəs tanıyır. Hmm. Amma şəhirdə yəni elə bir, bir ünsiyyət nə yoxdur. Yalnız bu uşaqların məktəbidir, təhsilidir. Ünsiyyət burdan başlayıb Yəni deyərdim ki, bəlkə də sənanın adını tutaraq qohum gələ bilərdi, amma ilk sizsiz bizim qapını dövücəyə girə. Allah qapını həmişə açın eləsin. Bu eyləsin. hər zaman, hər, zamans. Hər, zamans. hər zaman, hər zaman yandır. Təşəkkür edirəm, çox sağ olun. Sizə, nə bilim, sənanın adını tutub gələn hər bir kəsə canımı da fəda etməyə hazıram. Allah yerinə cənnət versin, ocaq cənnətdir. Bu ən vacib bir evdir, çünki burda şəhid ruhu yaşayır. Vallah. Şəhid ruhu yaşayan ev Mə gəl elə gəlir ki, heç vaxt kasıb-kamı ola bilməsin. Deyirəm, elə bilin ki, şəkilə bir eviniz var. Allah köməzi olsun. Nə vaxt, nə lazım olsa, yenə də qulluğunuzda hazıram. Yo, siz yox, biz sizin qulluğuzda hazırıq. Bizim borcumuzdur sizin qulluğunuzda dayanmaq. Allah sizə də qorusun. Bütün şəhidlərin, yəni bizə onlara borcduyuq. Ona görə bizim Biz e, sizə nəsə eləmək yaxud da yaxşılıq eləmək nəsə yəni bizim borcumuzdur, sizin yox. Bizim Ona borcumuzdur görə... ki, mənəvi dayaq olaq. Bəli. Bəli. Bizim borcumuzdur ki, bu gün bayram gecəsində vaxt dostlarla yapsın. biz səhərdə, birisi gündə biz nə qədər ki canımızda can var, biz bu ənənəni davam etdirəcəyik ki, gələcək nəsillə ötürək. Bəli. Çünki bizim bir şəhidlərə Şəhidlərin ruhu qarşısında bir borcumuz var ki, bizim balalarımız sabah o torpaqlarda rahat gəzəcəklər. Əlbəttə ki. Unutmayaq, unutdurmayaq. Bizim, bəli. Üçün, bizim Hı. üçün canlarını qoyublar, Azərbaycan öklə. Əmənim, əziz xalqım. Üçün. Mənim əziz xalqım. Bu vətənda Ali Başkomandanın çağırışı ilə hər kəs uşaqdan böyüyə dəmir yumruq kimi birləşdi. Gəlin bu birliyi əbədiyyəm qoruyaq və dəmir yumruq kimi birlikdə güclü olaq.